Haber Global ailesini heyecanlandıran bağlantıya sıra geldi. Teknolojinin yardımıyla bir bağlantı kuracağız. Neresiyle? Azerbaycan Devlet Televizyonu'yla, Az TV ile. Onların da orada konukları var. Ve teknolojinin yardımıyla iki televizyon kanalı, iki kardeş ülke bir araya gelmiş olacak. Omuz omuza vermiş olacak. Az TV moderatörü Rufat Hamzaev. Hoş geldiniz. Biz de hoş geldik aslında. Hoş gördük. Peki birbirimizi duyduğumuzu da böylece teyit etmiş olduk. Onların da orada konukları var. Azerbaycan Tovuz Milletvekili Ganira Paşayeva orada. Azerbaycan Milletvekili Raşat Mahmudov orada. Emekli Albay Sair Ramaldanov ve yazar Sayman Aruz. Değil mi? İsimler doğru. Bir yanlışlık yapmadık. Konuklarınıza da bir buradan merhaba, kucak dolusu sevgiler ve saygılar iletmek istiyoruz. Doğru. Çok teşekkür ederim Erhan Bey ve şimdi Azerbaycan'da saatler 11:25'i gösterir ve bütün cephe boyu hazırda dövüşler devam edir ve düşman da layıklı cezasını alır. Tabii ki Azerbaycan cemiyetinin her bir üzvünün yüreği şimdi cephe hattında dövülür, askerlerimiz de bir dövülür ve biz tam eminiz ki elə Türkiye ictimaiyyətinin de her bir nümayəndəsi məhz bu dəqiqə diqqəti və nəzər nöqtəsi Qarabağdadır və çox keçmədən siz qonaqlarımızı təqdim etdiniz, elə çox keçmədən birbaşa söhbətə keçmək istəyərdim. Qənar xanım, ilk olaraq sizdən başlayaq. Siz artıq qonşu, yəni Türkiyə kanalında indiyə də olan müzakirəni biz hamımız eşitdik və burada mənəvi tərəfdən son toxunulan məqam mənəvi tərəf idi və dövlət başçısı Prezident İlham Əliyev də bunu son müsahibəsində qeyd etdi ki, Türkiyədən aldığımız yardım mənəvi yardımla kifayətlənir və hazırda ümumiyyətlə digər yardıma heç ehtiyac belə yoxdur. İlk 3 günün nəticələrini həm də biz yəqin ki hesablaya bilərik. Axşam saatlarıdır, artıq 3 gün yekunlaşıb. Nəyə şahid olmuşuq və hansı nəticələrlə bugünə daxil oluruq? Bilirsiniz, mən ilk öncə qardaş Türkiyəmizdə bizi izləyən bütün qardaş bacılarımızı salamlamaq istəyirəm və qardaş Türkiyəmizin Xəbər Qlobal kanalına çox təşəkkürümü bildirmək istəyirəm. Çünki Xəbər Qlobal kanalı Türkiyədə Azərbaycanın səsini özəlliklə ki, bu günlərdə duyurmada çox böyük dəstək oldum. Ona görə də buradan bütün Xəbər Qlobal ailəsinə də ayrıca təşəkkürümü bildirmək istəyirəm. Təbii ki, qardaş Türkiyənin bu günlərdəki Azərbaycana dəstəyi bu çox önəmli bir dəstəkdir. Qardaş Türkiyənin bu dəstəyi sadəcə Azərbaycana verilən dəstək deyil. Qardaş Türkiyənin bu dəstəyi ədalətə, dünyanı ədalətə çağırma yanaşmasıdır. Çünki Türkiyə Azərbaycana qardaş ölkədir və təbii ki, qardaş ölkəni dəstəkləyir. Amma Türkiyə həm də ədaləti dəstəkləyir ki, bu ədalət Azərbaycandan yanadır. Baxın, bu günləri biz deyirik döyüşlər. Bu döyüşlər harada gedir? Bu döyüşlər Azərbaycan torpaqlarında gedir. Yəni, dünyanın bütün ölkələri Azərbaycanın ərazi bütövlüyünü, torpaq bütünlüyünü tanıyıb. Bütün beynəlxalq təşkilatlar, uluslararası örgütlər tanıyıb Azərbaycanın torpaq bütünlüyünə. Amma işğalçı Ermənistan artıq 27-28 ildən çoxdur. Bizim torpaqlarımızın 20%-ni işğalda saxlayır. BMT, Birləşmiş Millətlər Təhlükəsizlik Şurası qərarlarına baxmayaraq, beynəlxalq təşkilatların, uluslararası örgütlərin qərarlarına baxmayaraq, işğalı davam etdirir, işğaldan azad etmir və işğal etdiyi torpaqlarımızda bir barbarlıq həyata keçirir. Bütün tarixi, mədəni, kültürəl abidələr, anıtlar yox edilib. Məscidlərimiz, camilərimiz yerlə bir edilir, təhqir olunur, qəbirstanlıqlarımız dağıdılır. Eyni zamanda işğalçı Ermənistan bu azmış kimi, İşğal etdiyi torpaqlarımızda qurduqları hərbi mövqələrdən, əskəri mövqələrdən bizim mülki vətəndaşlarımızı, sivil vətəndaşlarımıza da zərər vururlar. Əslində, üzr istəyirəm, elə Erhan bəyin biyax İstanbuldakı qonuqlarına sorduğu bu məsələ masada mı, yoxsa cəhbədə mi həllini tapacaq? Bu qarşı tərəfin təxribatları ilə artıq bu sual cavab vermiş oluruq. Rüfət bəy, biz Azərbaycan illərlə
bu məsələnin, bu sorunun çözümlənməsi üçün, bu problemin həlli üçün müzakirələr masasında oldu. Və hər dəfə də Ali Baş Komandanımız, Cənab Prezidentimiz ATƏT-in Minsk qrupu həmsədrlərini, BMT-ni, bütün beynəlxalq təşkilatlara xəbərdarlıq çağırışlarını etdi ki, işğalçı Ermənistan bu vəziyyətin uzadılması istiqamətində addımlar atır. Yəni, əslində masadakı danışıqların heç bir effekti yoxdur. Çünki Ermənistan danışıqlardan yana deyil, problemin həllindən yana deyil. Ermənistanın bütün niyyəti vəziyyət, bugünkü vəziyyət davam etsin. Ona görə, Cənab Prezident dəfələr də bu çağırışı elədi ki, işğalçı Ermənistana təzyiq edin. İşğalçı Ermənistana təzyiq edin, işğalı bitirsin. Törətdiyi bu cinayətləri vandalizmə son qoysun. Amma bu təzyiqlər də çox təəssüf ki, ATƏT-in, AGİT-in, Minsk qrupunun eş başqanlarından, həmsədrlərindən, beynəlxalq təşkilatlardan olmadığı üçün Ermənistan daha da bu cinayətləri davam etdirdi. Və Cənab Prezident də artıq dedi, danışıqlar masası deyə bir şey yoxdur. Artıq Azərbaycanın beynəlxalq hüququ var, suveren hüququ var. Biz öz torpaqlarımızı işğaldan azad etmə haqqını kimsə bizim əlimizdən ala bilməz. Və bugün Azərbaycan öz torpaqlarımızın işğaldan azad edilməsi üçün mübarizə aparır. Və təbii ki, Türkiyənin dəstəyi, mənəvi dəstəyi, bütün dəstəyi bizim üçün vacibdir. Amma Ermənistan nə etmək istəyir bugünkü günlərdə? Ermənistan bütün baxsanız, beynəlxalq ictimaiyyətdə yaydıqları propaganda, apardıqları bütün o belə deyək, yalan, dezinformasiya siyasəti hamısı Türkiyəyə yönəlib. Yəni, məsələnin içərisində üçüncü bir tərəfin, Türkiyənin bu məsələnin içində birbaşa olduğunu, direkt olduğunu göstərərək istəyir ki, əlavə qüvvə, başqa bir qüvvə oyunçuları cəlb eləsin ki, Cənab Prezident onu bugünkü müsahibəsində dilə, Rusiya kanalına müsahibəsində də vurguladı ki, indi Ermənistan çünki özlərinin təkbətək Azərbaycanla qarşı-qarşıya duracaq gücü yoxdur və Azərbaycan dövlətinin silahlı qüvvələrinin bugün işğalçı Ermənistana cavab verəcək gücü var. Təbii, yenə deyirəm, qardaş Türkiyənin dəstəyi bizim üçün çox vacibdir, amma bugün ön cəbhədə bu cavabı Azərbaycan verir, Azərbaycan silahlı qüvvələr verir, amma onlar Türkiyəni bu məsələnin içinə hər yerdə bunu yayaraq daxil etməklə istəyirlər başqa bir qüvvələri məsələnin içinə çəkələr, amma buna da nail olmayacaqlar və biz əminik, onlar bugünə qədər törətdikləri cinayətlərin cəzasını çəkəcəklər. Amma Ermənistanın Xarici İşlər Naziri bəyan edib ki, onlar masaya qayıtmaq niyyətlərini ifadə edirlər. Şəhər və biz son üç gün yekundan danışırıqsa, həm də biz böyük zəfərə addım-addım, pillə-pillə yaxınlaşdığımızın da şahidiyik və bir neçə kəndin alınması, strateji yüksəkliklərin alınması bu növbəti mərhələdə həm də danışıqlar masasında daha əsaslı bir ifadənin təsəvvüsümü ola bilərmi, yoxsa necə düşünürsünüz? İcazə verin, mən də bizim Türk arkadaşlarımızı salamlayayım. Bizdən də selamlar. Birazdan bəlkə bizim də bir sorumuz ola bilir. Türk subay qardaşlarımızı da salamlayayım, bir hərbiçi subay kimi. Mütləq alacaq sorunuzu. Qeyd edirlər ki, onların da sualı ola bilər. Mən deyərdim ki, əlbəttə, Azərbaycan ordusu bugün bəlkə də BMT-ni, o 4 qətnaməsi var idi yerinə yetirilməyən. Bugün Azərbaycan onu yerinə yetirir. O 4 qətnamədə demişdilər ki, yəni yazmışdılar ki, qeyri şərtsiz... BMT-nin işini görürük. Bəli, yəni erməni silahlı qüvvələri işğal olunmuş torpaqlardan geri çəkilsin. BMT 30 ildə onu yerinə yetirə bilmədi. Azərbaycan indi bu saat BMT-nin əvəzinə onu yerinə yetirir. Və təkbətək yerinə yetirir. Əlbəttə, Türkiyə devlətin bir ananın iki oğlu olaraq, belə deyək, həmişə yanımızdadır, mənəvi dəstək və digər dəstəyi biz görürük. Ancaq ki, Azərbaycan silahlı qüvvələrin formalaşmasında da Türk subayların zəhməti var. Hindi isə həmən o Azərbaycan ordusu öz sözünü cəfə bölgəsində deyir. Və mən düşünürəm ki, Azərbaycan ordusu, Azərbaycan Respublika Silahlı Qüvvələri Ali Başkomandanı, Azərbaycan Respublika
Prezidenti Cənab İlham Əliyev dediği kimi biz hansı təkliflər olur olsun heç bir bütün şərtləri qırağa qoyacağıq. Təkcə bir şərt saxlayacağıq. Azərbaycan torpaqları azad olmalıdır. Arazi bütövlüyü bərpa olmalıdır. Bu Ali Başkomandanın əmridir və bu əmri Ali Başkomandanın Azərbaycan Silahlı Qüvvələri yerinə yetirəcəkdir. Ona görə də indi gedən proseslər də, döyüşlər də ona bağlıdır və əlbəttə burada çox düzgün vurguladılar. Yəni, Ermənistan tərəfi hər zaman dezinformasiya yayaraq, yalan informasiya yayaraq güya Türkiyəni müəyyən bir şəkildə bu prosesə qatmaq istəyir. Ancaq mən başqa şey deyim. Bugün artıq Azərbaycanın getdiyi araziləri, boşaltdığı arazilərin, arazilərdə olan meyitlərin arasında PKK-çılar var. Bugün artıq orada Suriyadan gələn muzlu əskərləri var. Yəni biz demək istəyirik ki, bu artıq faktdır. Ona görə də əlbəttə Ermənistan terrorçularla həmişə əlbir olub və əlbir olur da. İndi də bu saat orada demək olar ki, çox yerdən terrorçular indi orada yerləşib. Elə bilirlər ki, Azərbaycan ordusunu saxlaya biləcəklər. Yox, saxlaya bilməyəcəklər. Çünki Azərbaycan ordusu bugün peşəkar ordudur və Azərbaycanda bugün 80% müqabilə əsasında xidmət edən hərbiçilərdir. Onlar o muzlu əskərlərdən də daha hazırlıqdır. Və bu son zamanlar bizim birgə keçdiyimiz iri miqyaslı təlimlər də Azərbaycanın nəyə qadir olduğunu göstərdi. Rusiyada gedən yarışlar da Azərbaycan nəyə qadir olduğunu göstərdi. Azərbaycan öz gücü ilə və mən bir dənə də kəlamı gətirmək istəyirəm. Cənab Prezident hələ aprel hadisələrindən sonra demişdi ki, əgər Azərbaycan və Ermənistanı təkbətək qoysalar, Azərbaycan ordusu qısaca bir zamanda işqalçı qüvvələri darmadağın edib, arazi bütövlüyü bərpa etməyə qadirdir. Həmən qadir olduğu ordu bugün Azərbaycan Respublika Silahlı Qüvvələrinin Ali Başkomandanın əmrini yerinə yetirirlər. Təşəkkür edirəm. Erhan bəy, sormaq istədiyiniz özəl bir məsələ varsa biz eşitməyə... Həm soru ola bilir Rüfat bəy, həm də buradakı konuqlarımızdan elbəttə görüş bildirmək istəyən, duygularını, düşüncələrini paylaşmaq istəyən dəyərli konuqlarımız ola bilir. Onun üçün şöyle bir kısa tura çıkabiliriz sizdən başlayaraq. Buyurun. Mən də fürsətdən istifadə edirəm. Burada Türkiyə türkçəsində danışıram, amma indi Bakı üçün Azərbaycan türkçəsində danışım. Bütün qonaqları, Qənira xanımı, millət vəkillərini, örmətli əskərimizi, subayımızı buradan salamlayıram. Türkiyədə yaşayan azərbaycanlılar, inanın ki, sizin qədər gecə gündüz izləyirik, fəxr eləyirik, qurur duyuruq. Bugün verilişin başında istəyirəm, bəlkə seyr etmədiniz, amma sizdən hər halda 50 dəqiqə əvvəl Erhan bəy bir sürpriz yaptı bizə. Qalata Kulləsinə Azərbaycan bayrağı dalğalanır, üzərinə əks olunubdur. Bütün İstanbul bugün Qalata Kulləsindən Azərbaycan bayrağını görür və şəhərdəki, İstanbuldakı ümumi ab-hava Türkiyə həqiqətən də mənəvi olaraq Azərbaycanın yanındadır. Bizim ətrafımızda dostlar, qonşular, hər kəs məndən bugün soruşurlar ki, dünəndən bəri soruşurlar ki, biz necə olar ki, gedib Azərbaycanda savaşaq, orada Azərbaycan əskərlərinlə yan-yana vuruşaq. Amma hər kəs də çox yaxşı bilirlər ki, Azərbaycan ordusu bugün çox müzəffər bir ordudur, güclü bir ordudur və inşallah Qarabağ çox yaxın bir zamanda azad olunacaqdır. Buyurun hocam. Hocam, bir şey söylemek ister misiniz Azərbaycana? Şimdi benim söyleyeceğim şey şu. Sözünüze güvvet. Ha, buyurun, buyurun. Rüfat Bey, buyurun, dinliyoruz. Bu hadisə ilə əlaqədar. İbrahim bəy oradakı ab-havanı qeyd etdi. Mən də istəyərdim bugünkü elə paytaxt Bakıdakı ab-havanı, ümumiyyətlə, regionlardakı ab-havanı qeyd eləyə. Yəni, bu birlik təkcə sözdə deyil, eyni zamanda insanların rəftarında da bilinir. Və bugün Bakı küçələrinə əgər siz baxsaydınız, hər yerdə Azərbaycan və Türk bayraqları birlikdə dalğalanır. Yəni, bunu istəyərdik ki, elə Türkiyə ictimaiyyəti də bir daha bilsin. Buyurun. Mən icazə versəz bir bu mövzu ilə əlaqədar. Əslində, səhv başa düşülməyə səbəb olan fikirlər
ki var bugün əsasən də erməni ictimaiyyətinin dünyaya yaymaq istədiyi özelliklerden biridir. Fürsətdən istifadə edərək 70 milyonluq Türkiyəyi salamlamaq istəyirəm və qardaşlığın mənə görə dünyadakı bəlkə də nadir nümunələrindən biridir. Qarşılıqsız bir şəkildə heç bir çıxarı olmadan çətin gündə və xoş gündə qardaşının yanında ola bilmək. Bu həqiqətən qısqanılacaq bir münasibətdir. Azərbaycan-Türkiyə münasibəti. Bu münasibətin əbədiliyinə onsuz da heç kimsənin şübhəsi yoxdur. Mən biraz əvvəl deyilən sözlər içərisində Azərbaycan-Türkiyə birlikdəliyi dediyimiz zaman əslində Ermənistanın bugün dünyaya bar-bar bağıraraq car çəkmək istədiyi hadisə sanki bugünkü qısa müddətli almış olduqları zərbənin arxasında Azərbaycanla birlikdə başqa qüvvələrin, Türkiyənin, qardaş Pakistanın olduğunu dilə gətirməyə çalışırlar. Amma bir mənalı olaraq bugün həm də bunun məsuliyyətini hiss eləyərək demək istəyirəm ki, əslində Cənubi Qafqazı Paşinyan zamanından etibarən baş nazir seçildikdən sonra Cənubi Qafqazı fərq etmədən terrorizm mərkəzinə, terrorist mərkəzinə çevirmə taktikası ki var, bəlkə də onun məsuliyyətinin fərqində deyil. Çünki əgər cəmiyyətlərin problemlərindən bahs edərsək, dünyanın fərqli ölkələrində, fərqli qitələrdə, millətlər arasında, dinlər arasında toqquşmalar tarix boyunca olub, bugün də davam edənlər var. Amma bu coğrafiya içərisində yaşayan, ən azından 200-300 il içərisində olan ermənilər, azərbaycanlılar, digər millətlərin birlikdə bir yaşam tərzi varkən, buraya adı nə olursa olsun, terrorist düşüncəsi ilə olan, asala dəyərləri ilə, necə deyərlər, qidalanmış, arxasınca dünyanın bugün terror təşkilatlarını cəlb edərək Cənubi Qafqaza gətirmək, bu həm də öz vətəndaşları və öz cəmiyyəti qarşısında məsuliyyətsiz davranış kimi mən qiymətləndirirəm. Və unutmasınlar ki, Azərbaycan öz haqq səsini 27 il müddət içərisində haqq yolunda olmasına baxmayaraq, öz hər zaman silah gücü ilə edə biləcəklərini ikinci plana qoyaraq, dünyanın beynəlxalq təşkilatlarının diktə etdiyi konvensiyalara uyğun bir şəkildə addımlar attı. Və amma bir ataların gözəl sözü var, deyir, hər bir səbrin bir kasası var, o kasanın da bir həcmi var. Yəni, onu daşırdıqdan sonra artıq son zamanlar bugünkü tökülən qanın, əlbəttə ki, heç bir cəmiyyət, heç bir ana millətindən, dinindən, irqindən asılı olmadan evlad acısının nə olduğu bəllidir. Bugün hər iki tərəf bunu yaşayır və görünən odur ki, haqq nəticəsini ədalət yerinə gəlməyincə bu hadisə dayanan deyil. Çünki Azərbaycan dövləti və onun başında olan Ali Baş Komandan uzun müddət öz təmkinliyini dünya beynəlxalq ictimaiyyətin və eləcə də beynəlxalq hüququn bizə diktə etdiyi reallıqları nəzərə alaraq səbirlə gedişata təqib etdi. Mənə görə bugünkü addımları bir başqa deyimlə deyə bilərik. Ataların belə bir sözü var, deyir, buna ən başda mən Minsk nümayəndə heyətinə demək istəyirəm. Deyir, ya bir yol tap, ya bir yol aç, ya da yoldan çəkil. Yəni, bugün əslində sonunda Azərbaycan xalqının iradəsini əks etdirən Ali Baş Komandanın orduya vermiş olduğu əmir Azərbaycan xalqı tərəfindən dəstəklənir. Azərbaycanın hər bir insanı tərəfindən bir mənalı olaraq öz haqq səsimiz olduğuna görə, öz haqlı istəyimiz olduğumuza görə və Azərbaycanın vətən müharibəsi olduğuna görə biz Azərbaycan vətəndaşları olaraq son damla qanımıza qədər bu məsələdə getməyə hazırıq. Amma bir şeyi bildirmək istəyirəm. Bu məsələdə hal-hazırda bu müharibədə iştirakçılardan Türkiyənin, Pakistanın, başqa ölkələrini vurgulayaraq dünya ictimaiyyətinin başqa bir tərəfə fikirlərini çəkmə cəhdlərinin qarşısını almaq üçün mən şəxsən bugün fürsətdən istifadə edərək Ermənistanda bunu istifadə edənlərə səslənirəm ki, Türkiyənin
Pakistan'ın ve diğer Azerbaycan'a kardeş olan, değer veren, bugün hak sesimize ses veren, gece gündüz yatmadan bizim haykırışlarımızı dünyaya çattıran insanların meselesi sizin çağırmış olduğunuz muzlu insanların meselesi değil. Bu tarihin bize vermiş olduğu bağlılıktır. Ne zaman ki Azerbaycan'ın 10 milyon insanın üzerinden geçer Qarabağ uğrunda, ondan sonra bizim arkamızda biz biliriz ki her hansı bir sebepten değil, tarihi değerleriyle özünü bize birleştiren, özünü dünyada Azerbaycanlı hisseleyen binlerce, on binlerce, yüz binlerce insanlar var. Ona göre bence Ermenistan halkı da bunu bilmelidir ki, biraz evvel deyilen çıkışta bir papazın elinde bir tərəfdə haç, bir tərəfdə silah məsələsi ki vardı. Mən şəxsən bir bəlkə də müzakirə obyekti ola bilər. Bir sual əmələ gəlir ki, əslində biz ermənilərlə uzun illər birlikdə yaşamışıq və Türkiyədə də erməni millətindən olan bəs qədər tarix boyunca insanlar yaşayıb, bugün də yaşayırlar. Evet. Əslində fərdi bir şəkildə dünyada ortalama bir insan xarakteri içərisində heç də geri qalmayacaq xüsusiyyətlərə sahib olmasına baxmayaraq, nə üçün bir millətin özünə aid olan sadəcə dövləti 100 il bundan qabaq, o da ki, hansısa ölkələrin və dövlətlərin vermiş olduğu imtiyazlarla yaranır. Və son 30 il içərisində müstəqilliyini qazandığıdan sonra bu dövlətin, hökumətin ətrafına çıxmaq üçün imkanları yoxdur, blokada içərisindədir. Bugün bunun səbəbkarı məncə tarixdə sırf erməni ideologiyasını yaradan həmin kilisənin düşüncələri və o kiliselerin erməni uşaqlarını büyüdərkən hələ uşaq yaşında onun düşüncəsi formalaşmadığı zamanda onların psixologiyasına başqa millətlərin düşmənçilik toxumlarını atmasıdır. Buradan bir sorumuz olacaq uyğun bir zamanda. Və düşüncəmiz odur ki, yəqin ki bu haqq yolunda Azərbaycanın qələbəsi danılmazdır və biz bu yolda qələbə qazanacağıq. Təşəkkür edirəm. Erhan bəy, buyurun. Buyurun eşidirəm. Sorumuz şuydu. Bugün burada güvenlik kaynaklarından bir bilgi geldi. Bu bizim özellikle dikkat kesilmemize yol açtı. Bilgi şuydu. Ermenistan'a PKK'lıların, YPG'lilerin götürüldüğü ve bunların Ermeni milisleri eğittiği istikametinde bir bilgi gelmişti. Orada Ermenistan'ın yanında duran PKK'lılar konusunda ne biliniyor, ne söyleyebiliyoruz? Ben bazı şeyleri söyleyeyim. Zaten Ermenistan'la PKK terör örgütü arasında işbirliği bu yeni bir şey değil. Bu işbirliği yıllarca işgalci Ermenistan'la PKK terör örgütü arasında vardı. Hatta siz internette fotoğrafları bulabilirsiniz ki Ermenistan'dan giderek PKK terör örgütü içerisinde Türkiye karşı savaşmış ve Türkiye silahlı kuvvetlerimiz tarafından mahvedilen Ermenilerin cenaze töreninde Ermenistan'ın üst düzey yetkililerinin iştiraki katıldığına dair yeteri kadar fotoğrafları da görebilirsiniz. Onlar PKK ve Ermenistan bayrağına bürünmüş böyle diyeyim cenazelerinin fotoğraflarını da görebilirsiniz. Ve tabii ki Azerbaycan devleti, Cumhurbaşkanınız bunu defalarca söyledi uluslararası örgütlerde ki işgalçı Ermenistan işgal ettiği Azerbaycan torpaqlarında terror örgütlerine geniş meydan vermiş. Burası terror örgütlerinin yuvasına çevrilmiş ve tabii ki bu terror örgütlerinin başında Asala PKK terör örgütü gelir ve bu günlerde de bu 3 günlük Azerbaycan'ın işgalci Ermenistan silahlı kuvvetlerini Azerbaycan topraklarından çıkarması ameliyatlarında, operasyonlarında mahvedilen Ermenilerin içerisindeki bakıldığı zaman bizim indi değerli bizim komutan da buradadır. Orada PKK'lı kifayet kadar PKK terör örgütü üyesi olan insanlar var. Aynı zamanda Suriye'den getirilmiş Ermeni terör militanlar var, terör örgütü üyeler var ve tabii ki bu PKK'ya yakın yandaş terör örgütlerinin Suriye'den mensupları da işgalci Ermenistan
Rusiyanın yanında Azərbaycana karşı tabii ki bu yapılan cinayetlerde onların da olduğunu açık şekilde bu üç gün içerisinde bir daha gördük ve bunu da Azərbaycan askeri yetkilileri de zaten açıklamış oldu. Biliyorsunuz ben bir şeye tokunmak istiyorum da burada neden Türkiye'nin üzerine gelinme işgalçı Ermenistan'la beraber bazı ülkelerin basın kurumların siyasileri daha çok Türkiye'nin ismini hallandırarak, adını hallandırarak üzerine geldiler. Çünkü bunu açık şekilde söyleyeceğim. Türkiye'nin Cumhurbaşkanı Sayın Recep Tayyip Erdoğan'a, Türkiye'nin hükümet yetkililerine, siyasi partiyalarına, buradan halkına teşekkür ederek Türkiye Azerbaycan'ın yanında çok büyük kararlılıkla durdu. Çok büyük kararlılıkla durdu. Yani Tovuz'da başlayan olaylarda, hadiselerde Türkiye açık şekilde söyledi ve Türkiye'nin bu mesajı sadece işgalçı Ermenistan'a olmadı. İşgalçı Ermenistan'ın arkasında gizli ve açık destek verenlere de oldu ki Azerbaycan tek değil, Azerbaycan yalnız değil. Biz Azerbaycan'ın yanındayız ve Azerbaycan'ın yanında olmamız sadece manevi siyasi destek değil. Eğer Azerbaycan'a karşı bu töredilen, yapılan bu hadiseler, cinayetlerde Ermenistan'ın yanında kimlerse olacaksa bilsinler ki biz de Azerbaycan'ın yanında olacağız. Ona göre tabii ki Türkiye'nin bu desteği bizim gücümüzü daha da artıran bir destekti. Ona göre de ben düşünürüm ki buna göre daha çok bu meselelerin üzerine gelinir. Peki müsaadenizle belki buradaki İstanbul'daki konuklarımızdan görüşlerini aktarmak isteyen konuklarımız olabilir. Bilmiyorum hocam, bir şey söylemek ister misiniz diğer konuklarımız? Soru da olabilir, görüş de olabilir. Nasıl olsa bağlantıdayız. Soru sormaya pek alışkın değiliz. Hani hep cevap veriyoruz ya. O yüzden sorular bizden geliyor genellikle. Bilmiyoruz ama öncelikle şunu söylemek isterim. Hani bugünleri görmek bizler için gerçekten mutluluk verici. Çünkü bu Azerbaycan-Ermenistan ihtilafında Azerbaycan'ın güçlü taraf. Askeri... Konuşan kişi bu arada Profesör Hasan Ünal. Onu da Azerbaycan'a aktarmış olalım. Buyurun hocam. Evet. Şimdi Azerbaycan-Ermenistan ihtilafında Azerbaycan'ın askeri olarak üstünlüğü ele geçirmiş olduğunu bu yıllardır zaten görüyor, gözlemleyebiliyorduk. Ancak bunun sahada ilk defa gösteriliyor olmasını görüyoruz ve bundan da mutlu oluyoruz. Şimdi bu tür uzun dönemli ihtilaflarda şöyle bir şey vardır. Bazı bir konjonktürler ortaya çıkar. O uluslararası şartlar sizin lehinize gelişiverir. Şimdi birkaç sebeple oluşur bu. Birincisi mesela Azerbaycan-Ermenistan örneğinde olduğu gibi güçlü bir Azerbaycan devletinin ortaya çıkması, Azerbaycan devletinin ekonomik olarak sürekli gelişmekte olması, derli toplu bir görüntü vermesi ve en önemlisi ordusunu kuvvetli tutması, ateş gücünü, vurucu gücünü, çünkü taarruz yapmak zor bir şeydir savaşta. Hani müdafaada olmak biraz daha ötekine göre kolaydır ama taarruz edip topraklarınızı alacaksınız. Onun için çok daha ciddi bir hazırlığa ihtiyacınız var. Azerbaycan yıllar içinde bunların hepsini çok iyi yaptı. Bugün bu arada Ermenistan lehindeki konjonktür de dağıldı, kayboldu. Azerbaycan çok daha güçlü ve işbirliği yapmaya çok daha uygun bir ülke. Ermenistan ise Rusya açısından da sürekli tüketen, kaynak isteyen, para isteyen, yardım isteyen bir ülke. Bu tür ülkeler bir süre sonra kendilerine destek veren ülkeler tarafından sevilmemeye, beğenilmemeye başlanır. Bu bütün bu tür ihtilaflarda rastlanan bir durumdur. Şimdi özellikle son yıllarda Türkiye ile Rusya arasındaki ilişkilerin genişlemesi, birçok alanda yeni işbirliklerinin başlamış olması Ermenistan'ı iyice etkisiz bir ülke haline getirdi. Ama Ermenistan'daki yöneticiler bunu görmek istemediler. Israrla az önce burada o Ermenistan'a hakim olan fanatik kör milliyetçiliğin kendi halkına nasıl zarar verdiğini de konuşmuştuk birinci bölümde. Şimdi
onları görmemeleri bugünlere getirdi. Ve şimdi bunda yani burada şöyle düşünelim Rusya açısından. Rusya Türkiye ile o kadar geniş çaplı işbirliği yapıyor ki ve Türkiye'ye o kadar çok alanda ihtiyacı var ki. Mesela NATO'nun genişlemesiyle ilgili Ukrayna NATO'ya girmesin, Gürcistan NATO'ya girmesin. Şimdi bunları istiyorsa en iyi işbirliği yapacağı ülkelerden birisi Türkiye, NATO'nun içinde. Efendim Suriye'de işbirliği yapacağı ülke Türkiye. Doğu Akdeniz'de işbirliği yapacağı en önemli ülkelerden biri Türkiye. Onların ötesinde bakın. Libya. Aynı. Düşünün. Evet hepsinde. Sadece ekonomik ve ticari olarak bakın. Bugün bir analiz vardı. Çok yerindeydi. Almanya Yunanistan'a ve Kıbrıs Rumlarına nein dedi diyor. Analizde. Hayır dedi. Evet hayır dedi diyor. Sebep de şu diyor. Türkiye ile yaptığı ticaret çok kapsamlı. Yani Türkiye Almanya'ya satıyor, Almanya Türkiye'ye satıyor. Muazzam paralar var burada. Yani Kıbrıs Rumlarının kaprisleri, Yunanistan'ın bilmem talepleri bunlar ikinci, üçüncü plana düşer. Beşinci plana düşer. Anlatabildim mi? Şimdi Ermenistan'da böyle bir durumda Rusya'nın gözünde. Ha Rusya Ermenistan'ın ezilmesini istemeyebilir. Yani perişan olmasını istemeyebilir. Rusya'nın prestijinin ayaklar altına alınmasını istemeyebilir. Bunlar doğru. Ama Ermenistan'a verebileceği desteğin de sınırları var. Onları da bunu bugün görüyoruz işte alanda. Ve Türkiye ile Azerbaycan'ın anlaşılan yaptığı siyasal ve askeri planlama da bütün bunları dikkate almış durumda. Şimdi burada Ermenistan tarafının Türkiye'yi aktif savaşın içinde göstermeye çalışan çabaları da boşa çıkıyor her defasında. Yani tam bir dezenformasyon olduğu ortaya çıkıyor. Azerbaycan'da da az evvel altı çizilen noktalardan evet, biri buydu. Evet. O şimdi bu bir de şöyle bir şey var. Bir kere iki kere söylediğiniz yalan çıktıktan sonra bir daha kimseye inandıramazsınız da. Dünya kamuoyunda. Ben şimdi bakıyorum Azerbaycan kamu diplomasisini çok iyi yönetiyor. Kendisi yıllar içinde iyi öğrendiler. Özellikle İsrail bağlantısını çok iyi kullanıyorlar. Bu Azerbaycan için çok iyi bir şey. Çünkü Amerika'da da İsrail lobisinin Azerbaycan'ın en azından karşısında olmaması, çoğu yerde yanında olması çok olumlu bir şey. Şimdi bütün bunları yan yana getirdiğimizde de çok olumlu bir konjonktür oldu. Rusya açısından da şöyle bir durum var. Paşinyan'ı zaten sevmediği için Rusya, Paşinyan üzerinden aslında Ermenistan'ın da cezalandırılmasına göz yummuş oluyor. Ama genel çerçevede değerlendirdiğimizde de zaten Rusya belli bir noktada Türkiye ile Azerbaycan'la bu konuyu konuşmak mecburiyetindeydi. Yani bu konu orada o şekilde kalamazdı. Bir 10 yıl daha kalamazdı. Bir şekilde bir yerde patlayacaktı ya da ama bunları da Ermenistan'daki yöneticilerin anlamadığını görüyoruz. Hani mesela işte ya şu Karabağ konusu biraz kenarda dursun da işte şu 5 rayonu bir boşaltalım. İşte Azerbaycan'la olumlu adımlar atmak için hiçbir şey yapmıyorlar. Ve tam tersine ne yapıyorlar? Kendilerinin alanda askeri üstünlüklerini sınamak istermiş gibi sürekli Azerbaycan'la böyle mevzi çatışmalara giriyorlar. Bunların birinde Azerbaycan tarafının sabrının tükeneceği ve Ermenistan'a karşı topluca taarruza geçeceği açıktı. Bir de şöyle bir şey var. Bu İngilizce'de de çok söylenir. Öyle de toplayalım. Güzel bir laf var, evet. Ben intikam lafını sevmem ama burada başka bir şey de karşılığını bulamadığım için. İntikam zeytinyağlı bir yiyecektir. Soğuk yenir. O zaman lezzetlidir. Şimdi de bu oluyor işte. Yani böyle başından büyük işlere kalkışan devletlerin başına böyle çok şeyler gelir. Buradan mesela Kıbrıs Rumlarının falan da çıkarması gereken epeyce ders var. Peki, teşekkür ederim. Profesör Hasan Ünal görüşlerini bu şekilde dile getiriyor Rıfat Bey. Buyurun şimdi sizi dinliyoruz. Daha sonra tekrar buradan katkımız olacak. Çok teşekkür ederim. Bizde stüdyoda Sayman Aruz var, değerli yazışımız var ve bu da o manevi birliği taraflarını yakin ki daha farklı formada çatırabilir. Çok kısa şekilde istiyerdi. Siz de fikirlerinizi bildirin Sayman Bey. Teşekkür ederim. Ben de bütün hemkarlarım kimi salamlıyorum güzel Türkiye'mi ve değerli ustalarımızı. Bugün güzel mevzulara tohumdu ama mesele burasındadır ki Azerbaycan cemiyeti multikultural bir cemiyetti. Ben niye bu meseleye tohumak istedim? Biz bakmayarak ki
müstəqil Azərbaycan ərazi baxımından çox böyük deyil, amma bir çox millətləri özündə yaşadan və həm də müvəffəq və sülh içində yaşadan bir dövlətdir. Biz baxmayaraq ki, etniklər var bizim daxilimizdə, amma biz onlarla heç bir zaman heç bir ixtilafa, heç bir problemə dəymədik. Bu, onu göstərir ki, Azərbaycan cəmiyyəti ümumiyyətlə öz daxilində bəşəri və insani dəyərləri yetişdirən bir cəmiyyət. Eyni zamanda qonşuları ilə də elədir. Yəni, biz Azərbaycan dövləti olaraq heç bir insanla, heç bir qonşuyla, heç bir millətlə, heç bir zaman ixtilafda və problemdə olmadıq. İndi sual olunur. Bu qədər insansevərliyin, sülhsevərliyin və demokratiyanın inkişaf elədiyi bir ölkə niyə məhz ermənilər tərəfindən bu təcavüza və işğala məruz qalır? Dostlarımız ona yanaşdı. Bilirsiniz, mən Profesör Doktor Nizami Cəfərovun bir sözünü burada demək istəyirəm. Erməni xalqı bu yaxın 100 ildə, 200 ildə bu əraziyə gələndən sonra hətta mən belə götürürəm. Bu ərazidə hansı mədəni, hansı ictimai izi və irsi qoya bildilər ki? Yəni, bir millət olaraq özlərinin nə keçmişinə, nə də gələcəklərini söykənə bilməyən bir millət, adəti, ənənəsi minillərə söykənən, dövlətçiliyi istər iqtisadi baxımından, istər ictimai baxımından, istər ədəbi baxımından, mədəni baxımından minillərə söykənən bir Azərbaycan qarşısında təbii ki, zəlil və aciz görünəcəkdir. Bugünkü mənzərə də həmən onu göstərir. Bilirsiniz, Azərbaycan güclü ordusu var. Bunu hər daim deyirik və deyəcəyik. Amma Azərbaycanın güclü ordusu öz gücünü hardan alır? Azərbaycanın güclü ordusu gücünü qonşularından almır. Onu sevənlərindən alır əlbəttə. Pakistanın da, Türkiyənin də, bizim dünyada bir çox dostlarımız var. Çünki bizim haqlı mövqeyimizi dəstəkləyən adil insanlar və ölkələr var. Amma biz həm də gücümüzü öz tariximizdən alırıq. Öz xalqımızdan, öz millətimizdən, öz mədəniyyətimizdən alırıq. Bugünkü Azərbaycan dövlətinin gücü tükənməzdir, sarsılan deyil. Niyə? Çünki bizim arxamızda güclü bir mədəniyyət, güclü bir tarix var və bizim gələcəyə olan bu inamlı addımlarımızla bugün Qarabağda bir dövlət olaraq, bir millət olaraq, dünya Azərbaycanlıları olaraq ciddi şəkildə, təmkinli və iradəli şəkildə hərəkətimizin də səbəbi məhz odur. Ona görə də mən bir ziyalı olaraq Azərbaycan ziyalıları tərəfindən belə bir mesaj dünyaya verirəm ki, Azərbaycan cəmiyyəti öz sülhsevərliyini həmişə, hər daim qoruyub saxlayacaqdır. Ancaq öz haqlı mövqeylərindən də heç bir zaman geri addım atmayacaq. Azərbaycan cəmiyyəti, Azərbaycan ziyalıları necə ki vaxtı ilə əllərinə qələm alıb bizim mədəniyyətimizi təbliğ ediblər. Amma vaxtı gəldikdə qələmi silahla dəyişib öz qeyrəti, namusu və torpağı üzərində şəhid olmağa da hazırdır. Ona görə də bugün Qarabağda gedən proseslər bir məna olaraq Azərbaycan və Azərbaycanlının xeyrinə bitəcəkdir. Mən bunu tam əminliklə deyirəm və Türkiyəyə də öz təşəkkürümü bildirəm ki, hər daim bizim arxamızdadır və Azərbaycan siyasətini, Azərbaycan cəmiyyətini dəstəkləyir. Əlavəz Bayda Qanırxan. Bəli, mən birincisi studiyadakı bütün qonuqları salamlayıram. Başlanğıcda sizi görəmiyordum. Bütün dəyərli qonaqları mən buradan salamlayıram. Və Profesör Doktor Hasan Ünal'ın dediklərinə mən qatılaraq bir şey söyləmək istəyirəm ki, doğrudur, çox haqlı bir mövqədir ki, Azərbaycan bu illər ərzində bütün dünyadakı vəziyyəti öz tərəfinə, öz lehinə dəyişməyi bacardı. Yəni, ümumili liderimiz Heydər Əliyevin başlattığı Azərbaycan dövləti bütün istiqamətlərdə güclənsin. Çünki bizi işğal altında olan torpaqlarımıza aparan yol güclü Azərbaycandan keçirdi. Ona görə bu enerji layihələri, böyük enerji layihələri ilə dünyanın böyük güclərinin diqqətini, marağını bölgəyə çəkə bildi. Çox böyük layihələrlə, projelərlə. Eyni zamanda silahlı qüvvələrimizi, qardaş Türkiyə silahlı qüvvələrinin də bu dəstəyi oldu, gücləndirildi. İqtisadiyyat, ekonomi gücləndirildi və bu siyasəti davam etdirərək cənab prezident İlham Əliyevdən eyni zamanda
dünya ölkələriyle. Yani o ölkələr, o güclər var idi ki, onlar bu məsələdə başqa bir mövqe tuta bilərdilər. O qüvvələrin neytrallaşdırılması, ən azı neytrallaşdırılması bəzilərinin Azərbaycanın yanına, yəni Azərbaycanın ədalətli mövqeyinin yanına çəkilməsinə, yanına yaxınlaşması üçün nələr edilməlidir? Bunlar edildi. Bəzi güclər neytrallaşdırıldı. Yəni çox sözün həqiqi mənasında mükəmməl bir xarici siyaset, dış politika həyata keçirildi. Həm istəyir Türk Dövlətlərin Birliği, həm İslam Konferansı içərisində Azərbaycanın yeri, qoşulmama hərəkatında Azərbaycanın rolu, yeri. Yəni, bütün beynəlxalq təşəbbüslərdə rolu əl alınması. Yəni, Azərbaycan bütün dünya ölkələri üçün daha maraqlı bir ölkə, daha vacib bir ölkə halına gəldi. Və təbii ki, Azərbaycan da bu əlaqələrdən də istifadə edərək gerçəklikləri dünyaya daha çox çatdırmaqla bərabər tərəfdarlarını artırdı. Və Ermənistanın tərəfində olan bəzi gücləri də neytrallaşdırmaq cəhdlərində kifayət qədər uğurlara imza ata bildi. Ona görə çox haqlıdır ki, bəli, bugün Azərbaycan dövlətinin gücü, silahlı qüvvələrinin gücü ilə bərabər beynəlxalq aləmdə də Azərbaycanın lehinə olan bəzi dəyişimlər bu illərlə getdi ki, bugün bizim ilk illər ki, Azərbaycan müstəqilliyini təkrar qazananda işğalçı Ermənistan torpaqlarımızı işğal etdiyi dönəmlə heç müqayisə olunmayacaq, həm ölkə olaraq müqayisə olunmayacaq bir vəziyyət, həm də beynəlxalq aləmi öz yanına çəkə bilmə çalışmaları çox uğurla həyata keçirildi ki, təbii ki, onun da bugün özünün müsbət nəticələri var. Ərhan bəy, əslində bizim burada deyəcəklərimiz çox şeylər var. Maalesef efir vaxtı, efir zamanı məhduddur və biz də elə Azərbaycan televiziyası adından istəyərdik hər Haber Global aynı zamanda müzakirə proqramına öz təşəkkürümüzü bildirək və ümid edirik ki, bu platforma növbəti məqamlarda da genişləndirilə bilər və böyük zəfərin müjdəsini elə ortaq yayımlarda da biz bölüşə bilərik. Təşəkkür edirik sizə. Biz de çok teşekkür ederiz. Bizi çok heyecanlandıran bir buluşmaydı bu. Üç gündür özellikle söylüyoruz. Kalbimiz sizinle, sizin için, Azerbaycan için atıyor. Böyle bir yayında bir araya gelmek bizim için büyük bir sevinç kaynağıydı. Haber Global Haber Merkezi ya da Haber Global ailesi adına buradan İstanbul'dan kucak dolusu sevgiler ve saygılarımızla teşekkür ederiz biz de size.